Peygamber dedi ki, size bir şey öğreteceğim ki, bir dua öğreteceğim ki, onun kökü yerdedir, şaxeleri asimanda. Bu kadar büyük bir değerli zikirdir. Peygamber hemen bu hadisinde de eynen Hazreti Zehra'nın zikri kimi bu cür deyir. Deyir o zaman ki, vacib namazı sona yetirdiniz, kurtardınız vacib namazdan. Gündelik sübh namazı, zöhür, əsr, şam ve xiftən. Peygamber istəyir bize bunu öyrədək ki, biz müdavim bunu qaydasına qoyaq. Müdavim bunu neyniyək? Təkrar eləyək. Yəni, namazlarımızın hissəsi kimi qəbul eləyək. Çünkü nə qədər təsirə malik olduğunu bəllidir. Nə qədər təsirə malik olduğunu bəllidir. Peygamber buyurur, o zaman ki, namazdan qurtardınız. Sona yetdi namaz. Namazdan sonra təsbihat-ı ərbəni yaddan çıxarmayın. Bacarın bir dəfə də olsa təsbihat-ı ərbəni zikr edin. Subhanallah ve elhamdülillah ve la ilahe illallah ve allahu ekber. Peygamber deyir, bunu sizə olan xeyirlərin deyim. Deyir, bir nəfər odda yana. Ya qərq ola, qərq ola. Ya müəyyən bədən xəstəliklərinə düçar ola. Ya bir quyuya düşə çıxa bilməyə. Təsbihat-ı ərbəni demək bütün bunların hamısından nicat tapmaqdır. Ahirət savabın ki, keçən həftə danışmışdıq. Dünyanın giriftarçılıqlarından Peyğəmbərdir insana aman verər. Peyğəmbər bu saydıqlarımın içində çarə yolun burada qoyub ki, təsbihat-ı ərbəni namazdan sonra yaddan çıxarmayın ve təsbihat-ı ərbəni unutmayın. Peygamber buyurur ki, 5 tane şey var ki, o qiyamette insanın əməl dəftərinin, tərəzisinin bir gözün daha kaldırar. Qiyamette ondan değerli bir şey tapılmaz ki, əməl tərəzisin o kadar ucalda. Biri bundan ibarətdir. Subhanallah sözü demək. Peyğəmbər bunu ayrı-ayrı hissələrə bölür. Tək Subhanallah demək. Peyğəmbər buyurur ikinci Velhamdülillah demək. Üçüncü Vəla ilahe illallah. Dördüncü Vallahu Ekber. Peyğəmbər bunun hissə-hissə bölür. Bayaqki hədisində ümumi deyirdi təsbihat-ı ərbəni. İndi isə deyir ki, insanların qiyamətdə əməl tərəzisin daha yüksəldən budur. Tək Subhanallah kəlməsi. Və yaxud Velhamdülillah kəlməsi. Və yaxud Vəla ilahe illallahu və yaxud vallahu əkbər kəlməsi. Ayrı-ayrılığa Peyğəmbər bölür ki, insanın əməl dəftərində, yəni o tərəzisin daha da dəyərləndirər. Bu dörd dənə, biri bu dörd, əvvəlinci bu dörd dənədən ibarətdir, beşinci bundan ibarətdir. İnsanın sağlam bir salih övlad qoya dünyadan köçə. Elə bir salih övlad ola ki, o salih övladın hər bir insana hər bir cəhətdən xidməti ola. Peyğəmbər deyir, kişi üçün bundan dəyərli bir şey yoxdur. Kişi üçün bundan dəyərli bir şey yoxdur. Ki insanın salih övladın qoya dünyadan köçə. Baxın, o qədər mühüm bir məsələdir. Övladın salihliyi. Peyğəmbər deyir, bundan yüksəyi yoxdur.